Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bugün aprelin 1-də Dünya Bankının regional direktoru Sebastian Molineus'u qəbul edib. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Bildirilir ki, görüşdə bir çox mövzularla yanaşı, işğaldan azad edilmiş ərazilərdə infrastrukturun yenidən qurulması mövzusuna da toxunulub. Azərbaycan Prezidenti İlham Əliyev deyib ki, işğaldan azad olunmuş ərazilərdə yeni imkanlar var və orada infrastrukturun inkişafına böyük ehtiyac duyulur. Çünki bütün infrastruktur dağıdılmışdır və insanları qaytarmaq üçün biz əlbəttə ki, minalardan təmizləmə işlərini, sonra isə yenidən qurma işlərini həyata keçirməliyik. İnfrastruktur layihələri olmadan məcburi köçkünləri və qaçqınları qaytarmaq mümkün olmayacaq. Odur ki, biz bu məsələlərdə də Dünya Bankı ilə əməkdaşlığa güvənirik deyə Prezident İlham Əliyev əlavə edib.